الحمد لله رب العالمين، حمدا كثيرا طيبا مباركا فيه. أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. أما بعد، dünənki dərsdə dəlilə təzim mövzusunu götürdük. Dəlili təzim etmək və dəlil gəldiyi zaman, ayə, hədis, nas gəldiyi zaman bütün sözlər onlardan, dəlildən arxaya çəkilir. Dəlil önə çəkilir. Və bu barədə bəzi şeylər götürdük. Və bugünkü dərsdə sələflərin şəri dəlili təzim etmək barədə olan sözlərini götürürük inşallah. Sələflərin şəri dəlili təzim etmək barədə olan sözləri. Birincisi, İbn Abbas radiyallahu anhümənin sözü. İbn Abbas radiyallahu anhümə kitab əhlindən götürməyi sahabələrə və özlərin vaxtında olanlara məzəmmət edirdi ki, Heysu qalə, yə məşərəl müslimin, keyfə təsəlun əhləl kitab. Ey müsəlmanlar, siz necədir ki, kitab əhlindən götürürsünüz? Və kitabukumul ləzi unzilə alə nəbiyyihi sallallahu aleyhi və səlləm, əhdətul əxbəri billəh, təqraunəhu ləm yuşəb. Və sizin kitabınız hansı ki, Allah-u Teala öz Peyğəmbərinə sallallahu aleyhi və səlləmə indirib, ən yeni xəbərlər var orada Allah tərəfindən və ona heç bir şey qarışmayıb. Fəqəd həddəfəkumullahu ənnə əhləl kitəb bəddəlu mə kətəb Allah və qəyyəru bi əydihimul kitəb. Və Allah da sizə Quranda xəbər vermişdir ki, kitab əhli Allahın onlara göndərmiş olduğu kitabı dəyişdilər və öz əlləri ilə kitabı dəyişdilər. Və qalu hum min indilləhi huwa min indillahi liyashtaru bihi thamanan qalila. Onlar dedilər ki, o Allah tərəfindəndir, ondan onu az bir qiymətlə aldılar, yəni o kitabı. Əfələ yənhəkum mə cəəkum minəl ilmi ən musəələtihim və lə vəllahi mə rəinə minhum rəculən qattu yəsəlikum ən illəzi unzilə aleykum. Bil ki, sizə gələn ayələr, Quran sizi onlardan nəsə götürməyi qadağan etmirmi? Vallahidir, onlardan heç bir kəs gəlib sizdən, sizin üzərinizə nazir olan haqqında soruşmur. Yalnız sizdir ki, onlardan götürürsünüz, onlar sizdən götürmürlər. Burada dəlil olan yeri İbn Abbas radiyallahu anhuma kitab əhlindən soruşmağı eyibləyir, qadağan edir. Və deyir ki, sizin qarşınızda Allahın kitabı olduğu halda, Quran olduğu halda nəyə görə siz kitab əhlindən soruşursunuz? İmam Malik rahimehullah Muvatta kitabında Rabi ibn Əbi Abdurrahman ondan rivayet edir ki, "Ennehu qala sa'altu Sa'id ibn al-Musayyib kam fi isba'il mar'a." Deyir ki, soruşdum ki, Sa'id ibn al-Musayyib'dən qadının bir barmağında nə qədər diyə ödənilməlidir? Yəni bir barmağı kəsilərsə, bir barmağını kimsə kəsərsə onun qarşılığı olaraq nə qədər diyə ödənilməlidir? Qalə əşrun minəl ibil. O da dedi ki, 10 dənə dəvə. Və dedim ki, bəs 2 barmağı kəsilərsə, dedi ki, 20 dəvə. Və dedim ki, 3 barmağı kəsilərsə, dedi ki, 30 dəvə. Və dedim, 4 barmağı kəsilərsə, dedi, 20 dəvə. Və qultu hinə azumə cürhuhə və iştəddə musibətuhə nəqəsə aqlühə. Deyir ki, onun deyir ki, yarası çoxaldı, müsibəti çoxaldı, yaxşı, diyəsi niyə azaldı? Qara Səid, Səid Müseyib deyir ki, Ə'iraqiyyun əntə, sən İraqlısan mı deyir? Hansı ki, İraqlılardan o ki, xavaricdər, yəni irad bildirirdilər, bəzi şeyləri qəbul etmək istəmirdilər və yaxud da nəsə etiraz bildirirdilər, ona görə o deyir ki, sən İraqlısan mı? Və qultu bəl, əlimun mütəsəbbitun əv cəhilun mütəəllim. Deyirim ki, xeyr, ya bilərək təsəbbüt eləyənəm və yaxud da ki, cahiləm, öyrənmək istəyirəm. Səid ibn Müseyyib deyir ki, hiyə sünnətü yəbni əxi. Deyir ki, o sünnədir, ey qardaşımın oğlu, o sünnədir. Yəni, sünnədə bu formada gəlibsə, ora ağlın yəni, daxiliyyəti yoxdur. Ağıl ora daxil olmur. Əgər bir barmağa 10 dəvə, 2 barmağa 20 dəvə, 3 barmağa 30 dəvə gəlib,
4 barmağa təzədən 20 dəfə gəlib. Orada ağıl daxil olmur ki, onun yarası daha çoxdur və nəyə görə onun yarası daha çoxdursa daha çox diyə ödəməlidir. Onda Səid Müsə deyir ki, hiyə sünnəti yəbnə əxi. O deyir, sünnədir. Sünnədə belə gəlibsə, biz o formada qəbul edirik, hansısa qiyasla ona irad bildirmirik. Həmçinin gəlib, deyir ki, Kuntu ində Şureyhin, Şəbi rahiməullah deyir, كنت عند شريح فجاءه رجل فسأله عن دية الأصابع. Deyir, Şureyhin yanındaydım. Bir kişi geldi. Ondan barmakların diyesi hakkında soruştu. فَقَالَ فِي كُلِّ إِصْبَعٍ عَشَرٌ İki her barmağa 10 deve. فَقَالَ سُبْحَانَ اللّٰهِ هَذِهِ وَهَذِهِ سَوَاءٌ الْإِبْهَامُ وَالْخِنْصِرُ O da kaydıp dedi ki, her barmağa 10 devedir ise, dedi ki, سُبْحَانَ اللّٰهِ diyor ki, bu inan, bu. Yəni ikisinə də eynidir mi? Yəni bu da kəsiləndə onda və bu da. Yəni fərq var aralarında, barmaqların aralarında fərq var. Biri böyükdür, biri balacadır. O da qiyas edir ki, balacaya az olmalıdır, böyüyə çox olmalıdır. Diqale vay həkə, innəs-sünnətə mənəətil qiyas. İttəbi və la təbtədi. O da qayıdırdı ki, sənə vay olsun. Deyir ki, sünnə qiyası qadağan edir. Sən tabi ol, bidət eləmə. Burada qiyası qadağan edib deyəndə, yəni muradı, məqsədi o deyir ki, mütləq olaraq qiyas qadağan olunur. Lakin dəlilin qarşısında, açıq aydın dəlilin qarşısında qiyasla əlavə ona qarşı hər hansısa bir irad söylənilmir. Və Zuhri rahiməullah deyir ki, minəllahi risalə və aləl rəsulil bələq və aleynə təslim. Deyir ki, risalət Allah tərəfindən, göndərmək Allah tərəfindəndir. Rəsulun üzərinə düşən, onu çatdırmaqdır, bizim üzərimizə düşən tam olaraq, tam şəkildə təslim olmaqdır. İmam Abdullah ibn Zübeyr Hümeydi rahiməhullah. Hümeydi rahiməhullah deyir ki, Kuntu bi Mısır, fəhəddəsə Muhammed ibn İdrit Əş-Şafiəy bi hədithin ən Rasulillahi sallallahu aleyhi ve sellem. Fəqalləhu rəcul, ya Əbə Abdillah, təəxudu bihə. Hümeydi rahiməhullah deyir ki, mən Misirdəydim. Muhammed ibn İdrit Əş-Şafiəy rahiməhullah bir hədis danışdı. Bir hədis danışdı və bir kişi dedi ki, ey Abu Abdullah, yəni Şafi rahmetullah deyib, ey Abu Abdullah, sən o hədisi götürürsənmi? Danışdığı hədisi deyil, sən də o hədisi götürürsənmi? Deyir ki, fəqal, həl rəəytəni xaracdu minəl kənisə, əv tərə aləyyə zünnəran, deyir, sən mənə heç kilisədən çıxan görmüsən, və yaxud da üzərimdə o rahiblərin, kahinlərin giyindiyi paltar mı var? Ki, sən mənə deyirsən ki, o hədisi götürürsənmi? İza səbətə indi an Rasulillahi sallallahu aleyhi ve sellem hədisin qultu bihi və qavvaltuhu iyyə və ləm əzul anhu və in huva ləm yəsbut indi ləm əqavvilhu iyyə ətərə aleyyə zünnara hətta la əqulə bihi. Əgər mən dedi ki, bir dənə Peyğəmbər sallallahu aleyhi ve sellemdən hər hansısa bir hədis sabit olursa, mən onu götürürəm və onu götürürəm və daim onun üzərində oluram. Əgər məndə sabit olmayıbsa həmin hədis, onu götürmürəm. Və sonra yenə də deyir ki, sən mənim üzərimdə o rahiblərin, kahinlərin paltarını mı, rahiblərin paltarını mı görürsən ki, hətta mən onu götürmüyüm. Rabi ibn Süleyman deyir ki, Səmiətü Şafii və səələhu rəcun ən məsələtin təqalə, yurvə fiyhə kədə və kədə ənin-nəbiyyə sallallahu aleyhi və səlləm. Rabi ibn Süleyman deyir ki, Şafii rahiməhullahdan bir kişi bir məsələ haqqında soruşdu. O da dedi ki, bu məsələdə filan filan hədis rəvayət olunub. Və həmin soruşam dedi ki, ya Əbu Abdullah təqul bihi. Deyir ki, ya Əbu Abdullah, sən də bu hədislə, yəni görüşün bu hədisləndir mi? Yəni sən də bu hədisi deyirsənmi? Yəni onu götürürsən mi bu məsələdə? Bu hədisi götürürsənmi? Yif faraitu Şafii ar'ada və intaqasa. Gördüm ki, deyir, və intaqada gördüm ki, deyir Şafii rahimehullah qəzəbləndi və ona irad bildirdi. Fə qala ya hada أي أرض تقلني وأي أرض وأي سماء تظلني إذا رويت عن النبي صلى الله عليه وسلم حديثا فلم أقل به نعم على السمع والبصر نعم على السمع والبصر deyir ki, ey filan kəs, deyir, hansı yer məni üzərində saxlayar, hansı göy məni kölgələndirər, əgər mən Peyğəmbər sallallahu aleyhi ve selləmdən bir hədis rəvayət edeyim, sonra isə o hədisi götürməyim, o hədislə danışmayım, o hədis mənim görüşüm olmasın. Deyir ki, bəli, gözüm, qulağım üstə, yəni mən onu qəbul edirəm. Abdülmelik el-Meymuni deyir ki, Mə rəət ayni əfdal min Əhməd ibn Həmbəl. Deyir ki, mənim gözüm Əhməd ibn Həmbəldən daha fəzilətli, daha yaxşısını görmədi. Və mə rəəytu əhədə minəl mühəddisin əşəddə təzimən li xürmətilləhi əzzə və cəllə və sünnət nəbiyyə sallallahu aleyhi və səlləm idə səhhət indəhu və lə əşəddə ittibaən minhu.
Və deyir ki, mən mühəddislərin içərisində ondan daha şiddətli şəkildə Allahın haramlarına təzim edən və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsi səhih olduğu zaman ona təzim edən və ondan daha şiddətli şəkildə ittiba edən, tabiçilik edən görmədiyim. Və İmam Əhməd rəhiməullah deyir ki, مَا كَتَبْتُ حَدِيثًا عَنِ النَّبِيِّ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمْ اِلَّا وَقَدْ عَمِلْتُ بِهِ Mən Peyğəmbər sallallahu aleyhi ve sellemden ne hadis yazdımsa hamısına əməl etdim. Hatta marra bi fil hadisi enne nebiyye sallallahu aleyhi ve sellem ihtecama ve a'ta aba taybete dinaran fe a'taytu el haccama dinaran hina ihtecamtu. Hatta deyir ki, mənə bir hadis keçdi, mən hadis gördüm və həmin hadisdə gəlir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Abu Taybaya hicama etdirdi və ona bir dinar verdi. Mən də deyir ki, hicama etdirdim və hicama edənə bir dinar verdim. Ondan sonra sahabələrin tabiçilikləri, Peyğəmbər sallallahu aleyhi ve sellemin əmri gəldiyi zaman tərəddüd etmədən tabi olmaqları mövzularında, yəni o hadisələrdən birincisi, Təbuk döyüşündən geridə qalan, getməyən 3 nəfər, hansı ki onlar haqqında Peyğəmbər sallallahu aleyhi ve sellem insanları onlardan uzaqlaşdırmışdı. Onlar tam şəkildə Peyğəmbər sallallahu aleyhi ve selleme tabi olmuşdular. Hətta sahabələrin içərisində onlara ən yaxın insanlar var idi, onları danışdırmırdılar. Nəyə görə? Peyğəmbər sallallahu aleyhi ve sellemin əmrinə görə ki, onlardan uzaqlaşsınlar. Deyir ki, lakin daha təəccüblü olan burada odur ki, insana həqiqətən çox təəccübləndirir ya, onların yəni sünnəyə nə qədər bağlı olması, Peyğəmbər sallallahu aleyhi ve sellemin əmrini nə qədər möhkəm tutması deyir ki, buradan bilinir. 40 gün keçdikdən sonra Peyğəmbər sallallahu aleyhi ve sellem əmr edir ki, hətta qadınlar da onlardan uzaqlaşsınlar. Onlar da qadınlarından uzaqlaşsınlar, öz zövcələrindən. Ka'b radiyallahu anhu deyir ki, utalliquha tərəddüd eləmir, gəlib demir ki, niyə qadınlarımızı da uzaqlaşdırırsınız və yaxud da ki, gəlib demir ki, bəlkə bizi biraz yüngülləşdirəsiniz. Birbaşa beyninə gələn odur ki, tabiçilikdir. Deyir ki, boşayaq onları, yoxsa yox. Onda Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, xeyr, boşamayın, əksinə onlardan uzaq qalın. Səhih Müslimdə gələn hədisdə İbn Ömər radiyallahu anhın yanında bir kişi gəlir, deyir ki, əyəsluhu li ən adufə bil beyti qablə ən ətil mövqif. Deyir ki, olarmı ki, mən Arafaya getməmişdən qabaq tavaf eləyim. Yəni, qudum tavafı, həcdə qudum tavafı, yəni gələndə ilk olunan tavaf, hansı ki, o da müfridlər üçün, yəni ifrad həcdə edənlər qudum tavafı eləyirlər. O da deyir ki, fəqalə nəam, o da deyir ki, bəli, sən Arafadan qabaq qudum tavafı eləyirsən. Fəqalə, və inni İbn Abbas yəqulu, lə tatuf il beyt hətta tətiyəl mövqif. O da deyir ki, İbn Abbas radiyallahu anhına deyir ki, həmin kişi deyir ki, İbn Abbas radiyallahu anhına deyir ki, Arafaya gəlməmişdən tavaf eləmə. İbn Ömər deyir ki, fəqəd həccə Rasulullah sallallahu aleyhi ve sellem, fətafə bil beyti qablə ən yətiyəl mövqif. Fəbi qavli Rasulullah sallallahu aleyhi ve sellem əhəqqə ən təəxud, əv bi qavli İbn Abbas in kuntə sadiqa. Deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem həcc etdi və həccində Arafaya gəlməmişdən qabaq tavaf etdi. Deyir ki, indi biz Peyğəmbər sallallahu aleyhi ve sellemin sözünü götürək, yoxsa İbn Abbasın, əgər sən sadiqsənsə. Yəni İbn Ömər radiyallahu anhına ona, həmin kişiyə irad bildirir ki, burada Peyğəmbər sallallahu aleyhi ve sellemin sözü götürülür, başqasına baxılmır. Həmçinin İbn Ömər radiyallahu anhmədən gəlib ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin hədisini rəvayət edəndə, danışanda deyir ki, İdəstəy qaba əhədukum min mənamihi fələ yədxul yədəhu fil inəyi həttə yəqsiləhə tələtə mərrat. Deyir ki, sizdən biriniz yuxudan durduğu zaman əlini suya salmamışdan qabaq 3 dəfə yusun. Yəni 3 dəfə əlini yumadan əlini suyun içərisinə salmasın. Fə innəhu lə yədri əynə bətət yəduhu əv əynə tafət yəduhu. Çünki o bilmir ki, gecə yatdığı zaman əli harda olub, əli yəni nəyə toxunub. Fə qalləhu rəcul ərəəytə inkənə həvdan. Bir kişi deyir ki, əgər əmin su qabın içərisində deyil, yəni tökmək olmur da, hovuzdur, hovuzdan necə götürməkdə? Qala fəhasabahu İbn Ömər, İbn Ömər deyir ki, ona daş atdı, deyir ki, uxbiru ki, ən Rasulillahi sallallahu aleyhi ve sellem və təqulə ərəyitə inkənə həvdan,
Deyir ki, mən sənə Peyğəmbər sallallahu aleyhi ve sellemdən xəbər verirəm, sən deyirsən ki, əgər hovuzdursa, bəs necə edək? Həmçinin Müslimdə gələn hədisdə Əbu Qatada radiyallahu anhu deyir ki, qala kunna inda İmran ibn Hüseyn fi rahd. Bir toplum içərisində İmran ibn Hüseynin yanındaydıq. Və fina Buşeyr ibn Ka'b və içərimizdə Buşeyr ibn Ka'b var idi. İmran ibn Hüseyn deyir ki, hədis danışdı. Dedi ki, fəqala Rasulullah sallallahu aleyhi ve sellem el-haya'u khayrun kullu. İmran ibn Hüseyn radiyallahu anhu hədis danışanda deyir ki, həyanın hamısı xeyirdir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, həyanın hamısı xeyirdir. Qal əv qal əl-həyəu kulluhu xeyir və yaxud da deyir ki, həyanın hamısı xeyirdir. Və qal Buşeyr ibn Ka'b, inna lənəcidu fi bəzil kütüb əvul hikmə ənə minhu səkinətən və vəqaran lilləh və minhu da'f. Buşeyr ibn Ka'b deyir ki, biz bəzi hikmət kitablarında, bəzi kitablarda okuyuruq ki, həyada sükunət, vüqarlılık var və həmçində zəiflik var biraz. Zəiflik var. Amma Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, hamısı xeyirdir. Bu deyir ki, bəzi kitablarda oxuyuruq ki, həyada biraz zəiflik var. Deyir, fəqad ilə İmran hətta əhmərrətə aynə. Deyir ki, İmran radiyallahu anhu qəzəbləndi, hətta gözləri qızardı. Və qalə, lə ərə uhəddithukə ən Rasulilləhi sallallahu ələ ərə uhəddithukə ən Rasulilləhi sallallahu aleyhi və səlləm və tuaridu fih. Deyir ki, mən Peyğəmbər sallallahu aleyhi və səlləm haqqında danışıram, onun hədisini danışıram. Sən deyir ki, buna irad bildirirsən. Fəədə İmranın hədis. İmran radiyallahu anhu hədisi yenidən danışdı. Bəşir həmin sözü yenidən dedi. İmran radiyallahu anhu o qədər qəzəbləndi ki, hətta biz deyir ki, ona deyirdik ki, İmrana deyirdik ki, o bizdəndir, o bizdəndir. Yəni onun üstünə yəni o qədər şiddətli şey olma. Hətta o qədər yəni şiddətli olurdu. Ondan sonra deyir ki Sələ Süfyan ibn Uyeynə Malikən əmmən əhramı minəl Mədinə Vəra əl-miqat Süfyan ibn Uyeynə Malik rahiməullahdan Mədinədən yəni miqatdan əvvəl ihrama girmək barədə soruşur. Süfyan İmam Malik rahiməullah deyir ki Hədə müxalifun lilləhi və rəsulihi. Bu deyir ki Allah və rəsulunun yəni qoyduğu yola müxalifdir. Əxşə əleyhil fitnətə fid dünyə vəl əzəb əliyim fil əxirə. Mən onun üçün deyir ki, dünyada və ahirətdə də dünyada fitnəyə düşməsinə və həmçinin də ahirətdə ağırlıcı əzaba düşməsi üçün qorxuram. Əmə səmiətə qavləhu tə'alə Allahın bu sözünü işitmədimmi ki fəl yəhdərilləzini yuxalifun ən əmrihi ən tusibəhum fitnətun əv yusibəhum əzəbun əlim. O kəslərdir ki, onun əmrinə müxalif olanlar onların başına fitnənin gəlməsindən və ağırlıcı əzabın gəlməsindən həzər etsinlər. Və Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, əmr etmişdir ki, miqatdan ihrama girsinlər. Allah tələ işitli faydalanlardan etsin. Sallallahu aleyhi və nəbiyyə Muhammed və alə əlihi və təhbiyyə ecməyin.